Bir neçə gün əvvəl sosial şəbəkələrdə naməlum şəxslər tərəfindən təşkil edilmiş it döyüşlərini əks etdirən video görüntülər paylaşılmışdı. Polis əməkdaşlarının həyata keçirdikləri təxirə salınmaz tədbirlər nəticəsində həmin video görüntülərdə əks olunan 6 nəfərin hər birinin şəxsiyyəti müəyyən edilmiş və onlardan 4-ü Bakı şəhər sakinləri Rüfət Bədəlov, Hüseyn Əliyev, Murad Ştayev və Qubadlı rayon sakini hazırda Sumqayıt şəhərində yaşayan Mətləb Əliyev saxlanılmışlar.